yaxşı burdasan. Ay cəma. Apteka gedə bilərsən. Cəmal. Apteka gedə bilərsən. Aptekdən bir kişi lazımdır. Bunları aldı mənim üçün. Niyə danışmırsan? Nə olub ay cəma? Dişi çəkdirmisən? Hə, hə. Həkim deyib danışma. Dişimi çəkdirmişəm. Oy, niyə danışdın bəs? Çaşdırdın da, hə? Dedim mən də. Yaxşı dayıcama, sən ala get bunlardan iki kutu al gəl də. Al dayıcama. Yenə susdu. Cama, yaxşı sən, hə? Nə olub be cama? Ay cama, nə olub sənə? Cama, nə olub? Danış dayıcama. Nə olub sənə? Ay cama, nə olub? Yaxşısa? Yaxşıdır. Lap həladır. Bəndən də biri gəldi də. Nəysə. Nə danışırdın onunla? Söz soruşuram, nə danışırdın? Səninlə döyləm, cəma. Cavab ver də, mənə nə danışırdın? Danışdım ki, bilirəm də, tutub keçirsən dibindən dilimi, sonra danışa bilmərəm. Mən elə belə söz soruşdu, mən cavab verdim də. Cəmal, yalan danışmaq öyrənmişsən sən? Sən o sarı pişiyə görə yalan danışırsan mənə! Ay qız, mən nə dedim axı? Dedim dişim ağrıyır də, bilirəm danışmaq olmaz. Ona görə tut üzünlə. Hə? Ona görə sığa olubdur sənim! Ona görə üzrənlədirdin! Hə? Cəmal, bunu deyilədin sən mənə. Xəyanət eləyirsən mənə, Cəmal! Qutardı. Başa düşdün. Sənin hünərin var, gəlib otağa girib mənlə yatasan. İşdir, yatasan iddamında. İddamında yatasan. Dedim mən sənə. Aşka. Aşka demə mənə. Valla mən heç sədə eləmədim. Söz soruşdu, danışmırdım da. Mənə anladırsan sən! Lan qız, valla yox. Mənə anladırsan! Bu partan düşüb bura. Gelib yatarsan çıbınasına. De getdi. Ayşe! Ayşe!